dəniz səviyyəsindən 3260 metr hündürlükdə, Murov dağın zirvəsində Ömər aşırımındayıq. ...28 ildən sonra 2020-ci ildə bu torpaqlar da Azərbaycana qaytarıldı. Həm də bir güllə belə atılmadan. Nəzərə alsaq ki, döyüşlər qış aylarında keçirilirdi və burada döyüş şəraitinin nə qədər ağır olacağını təsəvvür etmək elə də çətin deyil. Bir vaxtlar bu ərazidə, yəni Murov dağın zirvəsində, Ömər aşırımında, baxın, ən hündür yerlərdə Ermənistan ordusunun postları var idi. O postların izləri hələ də qalıb. Bir vaxtlar bura, yəni Ömər aşırımına gəlmək üçün heç bir yol yox idi. Sadəcə ağır texnikalarla və ya xüsusi avtomobillərlə bura gəlmək olurdu. Bu dağlarda isə erməni postları var idi. Artıq o postlar ləğv olunub, bu əraziyə, yəni Ömər aşırımına yeni yol çəkilib və Ömər aşırımını keçərək Kəlbəcərə daxil olmaq üçün yeni yol yaradılıb və yolda demək olar ki, işlərin 70% yekunlaşıb.